Birləşmiş Millətlər Təşkilatının hesabatında qeyd edilir ki, dünyada hər il insanlar arasında ölüm hallarının 1/4-ü iqlim dəyişiklikləri, havanın çirklənməsi, bir sözlə, ekoloji problemlərin fəsadları nəticəsində baş verir. Söhbət bir ildə 12,6 milyon insandan gedir. Bu isə hər il müharibələrdə həyatını itirənlərdən 234 dəfə çox deməkdir. Hazırda dünyanı narahat edən ən ciddi problemlərdən biri bəzi ölkələrdə ətraf mühitə qarşı olan münasibətin bu şəkildə davam etməsidir. Sənayeləşmə və iqtisadi inkişafa nail olmaq yolunda ölkələr arasındakı rəqabət bir çox hallarda ətraf mühitə normal münasibəti nəzərə almadan aparılır. Bu da öz növbəsində planetin gələcəyi ilə bağlı ciddi düşünməyi və qərarların qəbul olunmasını zəruri edir. Hər il Birləşmiş Millətlər Təşkilatı ətraf mühitlə bağlı olan qlobal problemləri gündəmə gətirməklə dünya ölkələrinə çağırışlar edir. Son dövrlər bu sahədə bütün dövlətləri bir araya gətirən dayanıqlı inkişaf məqsədləri 2030 gündəliyi dünyanı narahat edən qlobal problemlərə kompleks yanaşma baxımından böyük əhəmiyyətə malikdir. The Sustainable Development Goal or the 2030 agenda which 2015-ci ildə 193 ölkə, o cümlədən Azərbaycan tərəfindən də imzalanan dayanıqlı inkişaf məqsədləri və ya 2030-cu il gündəliyi həqiqətən ətraf mühit üçün bir çağırışdır. Dayanıqlı inkişaf məqsədlərinin əhəmiyyəti odur ki, burada ətraf mühit məsələsinə müxtəlif aspektlərdən baxılır. Bu isə öz növbəsində bir çox sahələri əhatələyərək iqtisadi və sosial gündəmə çox bağlıdır. Dayanıqlı inkişaf məqsədləri və 2030-cu il gündəliyində ətraf mühitlə bağlı bir sıra çox dəqiq məqsəd var. Məsələn, məqsəd 13, 14 və 15-də konkret məsələlər qoyulur. Və ya digər sözlə desəm, yer kürəsində yaşamaq, su hövzələrindəki həyat və nəfəs aldığımız havaya aiddir. Dayanıqlı və ya bərpa olunan enerji ilə bağlı da müəyyən məqsədlər var. Təbii ki, ətraf mühitlə əlaqədar və ya təbiətin qorunmasına yönələn bir sıra digər məqsədlər də var. Məsələn, bir nömrəli məqsəd yoxsulluğa son, məqsəd 2 isə aclığa son qoyulmasına çağırışdır. Afrikada və ya dünyanın bir çox yerlərində baş verən quraqlıqlara baxsaq, əlbəttə ki, bu insanların dolanışığına təsir göstərir. Buna görə də dediyim odur ki, ölkələr davamlı inkişaf məqsədlərini qəbul etsələr və buna nail olmaq üçün səy göstərsələr, həqiqətən ekoloji problemlərin həlli üçün hərtərəfli yanaşma əldə edəcəklər. Məsələn, iqtisadiyyatdan danışırıqsa, dayanıqlı inkişaf məqsədləri və gündəlik yaşıl iqtisadiyyatın tətbiqini tələb edir. Dövlətləri artıma nail olmağa çağırır. Lakin bu artım yaşıl artım olmalıdır. Yaşıl artım dedikdə ətraf mühiti, dəniz və okeanları çirkləndirməmək, təbiətə zərər verməyəcək iqtisadi fəaliyyətlər nəzərdə tutulur. Eyni zamanda yaşıl iş yerləri anlayışını təklif edirik. Yaşıl artım və yaşıl iş yerləri həmçinin ekoloji dayanıqlığa nail olmaq üçün yenilik və yeni texnologiyaların tətbiqini tələb edir. Beləliklə, 2030-cu il gündəliyi və dayanıqlı inkişaf məqsədləri ölkələrin üzərində işləyəcəyi ekoloji, iqtisadi və sosial gündəliyin vahid bir yanaşması olacağına inanırıq. Bir məqsədə çatıb, digərinə çatmamaq və ya natamam çatmaq işə yaramayacaq. Birləşmiş Millətlər Təşkilatının üzvü olan dövlətlərin 2015-ci il sentyabr ayında keçirilən sammitdə elan edilən dayanıqlı inkişafla bağlı qarşıya qoyulan məqsəd və hədəflər ölkələrin iqtisadi, sosial və ekoloji aspektlərini əhatə etməklə minilliyin inkişaf məqsədlərinə əsaslanır və qarşıdakı illərdə inkişaf istiqamətlərini müəyyənləşdirir. Dayanıqlı inkişaf üzrə 2030-cu il gündəliyinə daxil olan 17 məqsəd və 169 hədəf gələcək nəsillərin öz ehtiyaclarını qarşılamaq imkanına xələl gətirmədən bugünkü ehtiyacları ödəməyə imkan verən inkişafı nəzərdə tutur. Dayanıqlı inkişafa nail olmağın əsasında cəmiyyətlərin birgə fəaliyyəti dayanır. Birgə fəaliyyətlər içərisində isə karbon emissiyasının azaldılması və iqlim dəyişikliyinə qarşı mübarizə müasir dövr üçün aktuallıq kəsb edir. Indeed, climate change has been now
Həqiqətən, müasir dövrdə iqlim dəyişikliyi insan varlığının mövcudluğu üçün ən böyük təhlükədir. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres iqlim dəyişikliyi və xüsusilə qlobal istiləşmə problemini həll etmək üçün daha çox diqqət və daha çox tədbir görülməsi barədə ciddi həyəcan təbili çaldı. Mövzu ilə əlaqədar müxtəlif tədbirləri qeyd etmək olar. İstər ötən il Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası çərçivəsində keçirilən summit və ya 2019-cu ilin dekabr ayında Madriddə dünya liderləri və ölkələrin istixana qazı emissiyasının azaldılmasına dair toplandığı görüşü qeyd etmək olar. Hesab edirəm ki, iqlim məsələsi artıq əfsanə və ya ehtimal etməli olduğumuz bir məfhum deyil. Düşünürəm ki, bu problem artıq hər birimizin üzləşdiyi problemdir. Hamımız bu yaxınlarda Avstraliyada baş verən yanğınların şahidi olduq. Təxmini hesablamalara görə bu faciə 30-dan çox insanın həyatına son qoydu. Minlərlə heyvan tələf oldu və 2000-dən çox evin yanması ilə nəticələndi. Bundan əlavə, ötən il Amazon meşələrində baş verən yanğınları və hətta Azərbaycanda belə iqlim dəyişikliyinin ciddi fəsadlarını görürük. Hətta müşahidə edirik ki, qış fəslinin ənənəvi axarı da dəyişib. Artıq Azərbaycanın bəzi ərazilərində qar görmək olmur və fəsillərin əvvəlki kimi olmamasını şahidiyik. Beləliklə, düşünürəm ki, bu məsələ hər birimiz üçün əhəmiyyətlidir. İqlim dəyişikliyinin baş verdiyini söyləmək üçün əlavə cədvəl və ya statistikaya ehtiyac da qalmayıb. Buna görə düşünürəm ki, qlobal səviyyədə addımlara ehtiyac var. Təcili tədbirlər lazımdır. Bizə lazım olan siyasi iradə və beynəlxalq əməkdaşlıqdır. İqlim dəyişikliyi məsələsi artıq yalnız bir bölgə və ya ölkəyə məxsus yerli məsələ deyil. Bu ölkələrə, habelə bir ölkənin hüdudlarından kənara çıxaraq, daha böyük əhali kütləsinə təsir göstərir. Hökumətlərin əsas öhdəliyi dayanıqlı inkişaf məqsədlərinin icrasında əldə olunan irəliləyişi izləmək və təhlil etməkdir. Bunun üçün keyfiyyətli və əlçatan məlumatların vaxtında toplanması tələb olunur. Dayanıqlı inkişaf məqsədlərinin icrasının regional səviyyədə izlənməsi, gələcəklə bağlı qlobal səviyyədə proqnoz vermək, eləcə də vəziyyətdən optimal çıxış yolu əldə etmək baxımından istifadə olunması nəzərdə tutulur. Fikrimcə, hazırda ən böyük çətinliklərdən biri siyasi öhdəliyin olmamasıdır. Etiraf etməliyik ki, hələ də iqlim dəyişikliyinin baş verdiyini və ya yer kürəsinin istiləşdiyini inkar edən ölkələr və ölkə rəhbərləri var. Düşünürəm ki, müəyyən mənada ətraf mühitin hesabına iqtisadi inkişafa nail olan ölkələr ilə ətraf mühit və ekoloji məsələlərə dair mülahizələrlə üzləşən və iqtisadi artıma nail olmağa çalışan ölkələr arasında ziddiyyətlər də mövcuddur. Beləliklə, fərqli fikir və məsələlər var ki, onlar həqiqi məqsəd və ya hədəflərə çatmaq üçün qlobal konsensusu ləngitməkdədir. Bunların hamısının arxasında əlbəttə ki, kömür sənayesi kimi böyük sənaye sahələri durur. Bəzi hökumətlər və siyasi liderlər arasında bu sahələrə zərər verə biləcək qərar qəbul etməkdən çəkindirmək üçün lobbiçilik edirlər. Beləliklə, hazırda bir çox məsələni çətinləşdirən amillərin vəhdətini görürük. Bu məsələyə dair Birləşmiş Millətlər Təşkilatının çağırışı ondan ibarətdir ki, həll yolları tapmaq üçün bizim vaxtımız çox deyil. Birləşmiş Millətlər Təşkilatının baş katibi həqiqətən qlobal istiləşməni azaltmaqda məqsədinə çatmaq üçün əvvəlki vəziyyəti qaytara bilməyəcəyimiz bir nöqtəyə yaxınlaşdığımıza dair həyəcan təbiri çaldı. Həmin məqsəd qlobal istiləşmənin 1.5 dərəcədən çox olmaması idi. Bu məqsədə çatmasaq, temperatur yaşam tərzinə təsir göstərəcək. Beləliklə, qarşımıza duran əsas çətin məsələ və sual ortaq mövqeyə necə nail olmağımızdır. Əlbəttə ki, ətraf mühit məsələsi artıq texniki bir problem deyil. Bəzi ölkələrdə bu məsələ iş yerləri ilə bağlı olaraq siyasətçilər tərəfindən məqbul hesab olunmayan bir mövzuya çevrilib. Düşünürəm ki, bəzi siyasətçilər bu məsələyə çox qısa müddətli baxışa malikdirlər. Eyni zamanda uzunmüddətli perspektivdə məncə dəlillər və elm tam dəqiq mənzərəni göstərir. Dayanıqlı sahələrə, dayanıqlı müəssisələrə, dayanıqlı siyasətə investisiya qoyulsa, uzun müddətli həm ölkəyə və bütövlükdə dünyaya fayda veriləcək. Bir neçə ölkənin adını çəkə bilərəm. Məsələn, Norveç 2030-cu ilədək atmosferə atılan zərərli qazları maksimum azaldaraq karbon neytral olmaq istəyir. Avropa Birliyi də 2050-ci ilədək tam karbon neytral olmağı planlaşdırıb. Bir çox ölkələr bu istiqamətdə addımlar atırlar. Azərbaycan kimi neft gəlirlərindən çox asılı olan hətta Norveç və bir sıra digər ölkə öz gələcəyini, əhalisinin rifahını, sənayelərinin dayanıqlı olmasını ekoloji baxımından təmiz istehsal və siyasətdə görürlər. Düşünürəm ki, uzunmüddətli perspektivdə ən yaxşı mənafi naminə bu məsələnin siyasiləşməməsini müdafiə etməliyik. Çünki siyasiləşdirmə ölkələrin özünə və dünyada bu problemin həllinə töhfə verə bilməyəcək. Either the country or the population at large around the world.
Qlobal məqsədlər kimi qəbul olunan 2030 gündəliyi minilliyin inkişaf məqsədlərinin əldə etdiyi nəticələrə əsaslanır və daha da irəli gedərək yoxsulluğun bütün formalarının aradan qaldırılmasını hədəfləyir. Dayanıqlı inkişaf məqsədlərinin özünə məxsusluğu bütün ölkələri, o cümlədən yoxsul, zəngin və orta gəlirli dövlətlərin planet mühafizəsini təmin etmək şərti ilə tədbirlər görməyə səsləməsində əks olunur. Dayanıqlı inkişaf məqsədləri təsdiq edir ki, yoxsulluğun aradan qaldırılması iqtisadi artımın təmin edilməsinə yönələn strategiyalarla əlaqəli şəkildə həyata keçirilməlidir. Burada təhsil, sosial müdafiə və məşğulluq imkanları da daxil olmaqla geniş spektrli sosial ehtiyaclar və bununla yanaşı ətraf mühitin mühafizəsi ön plana çəkilir. If we talk about Azerbaijan, Azərbaycan haqqında danışırıqsa, bu ölkə əsasən karbohidrogen ehtiyatlarından asılı olan ölkədir. Buna görə sual yaranır ki, Azərbaycan dayanıqlı inkişaf məqsədlərinə nail olmaq və eyni zamanda uzun müddətli perspektivdə davamlı və ətraf mühitə ziyan vurmadan gəlir əldə etmək üçün nə edə bilər? Bu məsələdə Azərbaycan hökumətindən gözləntimiz və ya tövsiyə etdiyimiz məsələ əsasən alternativ bərpa olunan enerjiyə, digər sözlə külək və günəş enerjisindən istifadəyə daha çox investisiya qoymaq, enerji səmərəliliyinə diqqəti artıraraq ictimai binaların istiliyini daha az enerji tələb edən vasitələrlə təmin etməkdir. Bu da öz növbəsində qlobal ekoloji problemin artmasında Azərbaycanın təsirini azaltmış olar. Azərbaycanın həm ətraf mühit konvensiyaları, həm də davamlı inkişaf məqsədləri çərçivəsində beynəlxalq öhdəliklərini yerinə yetirmək məqsədinə çatmaq üçün neft və qaz sahəsində də müasir texnologiyalar var. Habelə yeni investisiya imkanları, eləcə də bu sahəyə aid digər seçimlər mövcuddur. 2030-cu il gündəliyində qarşıya qoyulan dayanıqlı inkişaf məqsədlərinə və hədəflərə doğru fəaliyyətləri prioritet hesab edən Azərbaycan hökuməti bu çağırışlara qoşulub və dayanıqlı inkişaf üzrə Milli Əlaqələndirmə Şurasının yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2016-cı ildə imzaladığı fərmanla bir sıra dövlət qurumlarına müvafiq tapşırıqlar verilib. Bu isə öz növbəsində 2030-cu ilə də dayanıqlı inkişaf sahəsində gündəlikdən irəli gələn öhdəliklərin yerinə yetirilməsi baxımından Azərbaycan hökumətinin böyük diqqət ayırmasının əsas göstəricisidir. Azərbaycan demək olar ki, bütün ekoloji konvensiyalara qoşulub. 1995-ci ildə imzalanan İqlim Dəyişikliyi Konvensiyasına və 2030 gündəliyi də daxil olmaqla Biomüxtəliflik Konvensiyasına, torpaqların deqradasiyası haqqında konvensiyaya və Paris iqlim sazişinə imza atıb. Beləliklə, Azərbaycan siyasi baxımdan və dünya miqyasında həqiqətən ekoloji gündəliyin böyük tərəfdarı kimi çıxış edir. Düşünürəm ki, qarşımızda duran sual bundan ibarətdir. Növbəti addımlar hansılar olacaq? Və ya Azərbaycan konvensiyaların tələblərinin tətbiqi sayəsində nələr edə bilər? Eyni zamanda vacib olan bir neçə digər fəaliyyətlərdən də danışmaq istərdim. Birinci vitse-prezident Mehriban xanım Əliyevanın təşəbbüsü ilə 650 min ağac əkmə kampaniyası çox mühüm bir fəaliyyət idi. Qeyd etmək lazımdır ki, bu təşəbbüslər ətraf mühitə böyük töhfə verir. Eyni zamanda Azərbaycanın istixana qazı tullantılarının azaldılması ilə bağlı öhdəliyinə cavab verir. Həmçinin plastik torbaların istifadəsini məhdudlaşdırmaq kimi bir sıra digər işlər və təşəbbüslər haqqında da müzakirələr gedir. Sözügedən fəaliyyətlər tək-tək çox faydalıdır. Lakin Azərbaycan 2030-2050-ci illər üçün digər ölkələr arasında özünün görmək istədiyi mövqeyi müəyyən etmək məqsədi ilə müxtəlif təşəbbüsləri bir araya gətirməlidir. Bununla əlaqədar Birləşmiş Millətlər Təşkilatının baş katibinin istixana qazlarının emissiyasının azaldılması üçün yeni hədəflərin seçilməsinə dair ölkə rəhbərlərinə müraciətini xatırlatmaq istəyirəm. Azərbaycan 2015-ci ildə 35% azaltmaq öhdəliyini götürmüşdü. Hazırda bir çox ölkə əvvəlki öhdəliyini artırmaq istəyir. Ölkələrdən bu hədəfi 45%, hətta 50%-ə, bəzi ölkələr isə bir qədər əvvəl qeyd etdiyim kimi 100%-ə çatdırmağı planlaşdırır. Buna görə düşünürəm ki, bizə daha çox öhdəlik lazımdır və ekoloji qanunlar çox ciddi şəkildə yerinə yetirilməlidir. Eyni zamanda ölkənin özündə əhalinin sağlamlığını və rifahını təmin etmək üçün hərəkətə keçməliyik. İstər meşələrin idarə edilməsi sahəsində, Xəzərin təmizlənməsi sahəsində, enerji effektivliyi və bərpa olunan enerji mənbələrinin inkişafı sahəsində daha çox işlərə ehtiyac var. Birləşmiş Millətlər Təşkilatı bütün bu sahələrdə dəstək verməyə hazırdır.
The UN will be ready to support in all of these areas. Hər bir yer sakininin sağlamlığı, ərzaq təhlükəsizliyi və bütünlüklə ehtiyacları ətraf mühitdən asılıdır. İnsan fəaliyyətinin nəticəsində müşahidə edilən müxtəlif ekoloji problemlərə qarşı mübarizənin effektli olması isə yalnız yaşıl düşüncəyə sahib fərdlərin qlobal səviyyədə fəaliyyətindən asılıdır.